Binəqədi rayonunda bıçaqlanma hadisəsi qeydə alınıb. Binəqədi rayon polis idarəsinə şəhər xəstəxanasından verilən məlumatda rayon sakini 33 yaşlı Gürcüstan vətəndaşı Asif Musayevin bıçaq xəsarətləri ilə xəstəxanaya daxil olması bildirilib. Həkimlərin köməyi ilə Asif Musayevin həyatı xilas edilib. Bir neçə gün sonra isə Asifi bıçaqlayan şəxs müəyyən edilib. Həmin cinayət törədən şəxs 1980-cı il təvəllüdlü Həsanov Elşən Fərhədoğlu tərəfimizdən saxlanılaraq İstintaq şöbəsinə təhvil verilmişdir. İstintaqın gedişatında məlum olub ki, zərər çəkmiş Asif Musayevlə Elşən Həsanov uşaqlıqdan bir yerdə böyüyüb və yaxın dost olublar. Elşən Həsanov ifadəsində bildirib ki, zərər çəkmiş həmin gün spirtli içkinin təsir altında olub və onunla etik normalara uymayan zarafat edib. Üfət içkili vəziyyətdə gəldi girdi ora, başladı. Nə layiq zarafatlar eləməyə. Dedim, belə danışmı da, mənlə söhüşlə danışmı, bir, iki, bir, yarım saat, bir saat mümkün olmadı. Əlbəyəğa çıxdıq orada, gücüm çatmadı. Məndən biraz fiziki gücüdür. Nə qədər yola vermək istədim, yola başa düşmədim, mümkün olmadı. Özümdən asılı olmayaraq cibimdəki suvenir bıçağla vurdum. Faktla bağlı Binəqədi rayon polis idarəsində cinayət məcəlləsinin 126.1 qəsdən sağlamlığa ağır zərər yetirmə maddəsi ilə cinayət işi açılıb, araşdırmalar davam edir.